Paytaxtın Xətai rayonunda narkotik vasitələrin satışı ilə məşğul olan dəstə üzvləri saxlanılıb. Daxili İşlər Nazirliyindən verilən məlumata görə polisin keçirdiyi əməliyyat zamanı ilk olaraq Nicat Bayramov tutulub. Onun üzərindən satış məqsədi ilə əldə etdiyi 43 qram heroin və metamfetamin aşkar edilib. Araşdırma zamanı Nicat Bayramovun narkotik vasitələri tanışı Səxavət Məmmədov və Cavidan Şükürzadədən aldığı müəyyən olunub. Keçirilən əməliyyat nəticəsində həmin şəxslər də yaxalanıb. Onlardan sosial şəbəkələr vasitəsilə satış üçün əldə etdikləri 4 kilogramdan artıq heroin, marihuana və 28 ədəd psixotrop tərkibli həb götürülüb. Faktla bağlı araşdırmalar davam etdirilir.